Azərbaycanda da polietilen torbaların alıcılara pulla satılması təklif edilir. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttarzadə deyib ki, yalnız nazik deyil, daha qalın polietilen torbaların da ödənişli olması üçün qanunvericilikdə dəyişiklik edilə bilər. Bununla bağlı müvafiq sənəd də hazırlanır. Bu sənəd aidiyyatı qurumlarla razılaşdırılarak təqdim olunur. Düşünürəm ki, yaxın zamanda 15 mikrona qədər olan polietilen torbaların qadağası ilə yanaşı 15 mikrondan çox olan polietilen paketlərin də pullu olması öz həllini tapacaq. Polietilen tullantıların ətraf mühitə təsirini azaltmağa nail ola biləcəyik. Deputat Vahid Əhmədov mikroskopu açıqlamasında deyib ki, Milli Məclisdə 15 mikrona qədər qalınlıqda olan torbaların istifadəsi ümumiyyətlə qadağa məsələsi ilə bağlı qanun qəbul edilib. Qəbul edilən qanunda qalınlığı 15 mikrondan çox olan torbalara əlavə ödənişlə bağlı heç bir nüans yoxdur. Ola bilər ki, belə bir sənəd təqdim edilsin və bu Milli Məclisdə müzakirə edilə bilər. Lakin bizdə belə bir fikir yox. Deputat deyir ki, belə torbalar istehsal edən fabrik və zavodların funksionallığı ilə bağlı məsələ isə istehsalçıların öz müəssisətidir. Əgər istehsal istiqamətini dəyişə biləcəksə, dəyişəcəklər. Xaricdə polietilen torbaların əvəzinə kağız və ya parça torbalardan istifadə olunur. İnsanlara adekvat nə təklif ediləcək, artıq o sahibkarlara qalıb. İctimai yaşa obyektlərində plastik qablar əvəzinə nə istifadəyə veriləcəyi də sahibkarların işidir. Bizim işimiz qanunu qəbul etməkdir. Burada əsas məqsəd insanların sağlamlığıdır. Xaricdə ümumiyyətlə ondan istifadə etməklər. Sosial məsələlər üzrə ekspert İlqar Hüseynli isə deyir ki, Avropa ölkələrində bu başqa cür tənzimlənir. Ümumiyyətlə isə liberal bazarda, azad iqtisadi münasibətlərdə bu xidmətlərin nə formada təşkil olunmasını istehlakçı yox, istehlakçıya xidmət edən sektor özü müəyyənləşdirir. Əgər qalınlığı 15 mikrondan çox olan torbalara əlavə ödənişlə bağlı sənəd hazırlanarsa, əsas məsələ qiymətləndirmə mexanizmidir. Məsələn, ərzaq satışı ilə məşğul olan market torbaları öz atributları ilə sifariş verib və alıb. Bundan sonra qablaşdırma zamanı o torbanın qiymətini üstünə yazmaq ya da alınan ərzağın üzərində bir neçə faiz əlavə dəyər vermək yaxud onu ümumiyyətlə satmamaq həmin marketin iradəsində olmalıdır. Ekspert deyir ki, bu sırf ekoloji baxımdan müsbət haldır və əksər ölkələrdə sağlamlıq məqsədi ilə polietilen torbalardan istifadə olunmur. Amma bunun digər tərəfi də var ki, sahibkarların fəaliyyəti çətinləşir. Polietilen torbalar istehsal edən fabriklərə nə tövsiyə olunacaq? Bu günə kimi dövlətdən lisenziya alan həmin fabriklər işlərinə uyğun avadanlıqlar alıb infrastruktur qurub. O avadanlıqların aqibəti necə olacaq? Məsələn, bu qadağa panik biznesi ilə məşğul olanlara nə qədərə başa gələcək? İqtisadiyyat Nazirliyi həmin zavod və fabriklərə sahib çıxmalıdır. İlqar Hüseynli deyir ki, bu torbalardan istifadəyə görə cərmələrin də məbləği yüksəkdir. Xüsusən regionlarda fəaliyyət göstərən kiçik və orta sahibkarlarla mütəmadi iş aparılmalı, onlar məlumatlandırılmalı, qadağanın tətbiqi ilə bağlı geniş izah verilməlidir. Yalnız bundan sonra tədricən az məbləğdən böyük məbləğə doğru cərməni artırmaq olar. Polietilen əvəzinə təklif oluna biləcək alternativlər isə kağız, həsirdən toxunmuş və ya parçadan hazırlanan və dəfələrlə istifadə oluna biləcək torbalardır.